Oktyabrın 26-sında Gəncədə şəhid anasının mənzillə təmin edilmədiyi üçün intihara cəhd etdiyi ilə bağlı xəbər vermişdik. Şəhid anası Vüsalə Məmmədova ilə əlaqə saxladıqda məlum oldu ki, harada necə çıxıb o sosial mediyaya mən bilmirəm. Mən dedim ki, mənim iki istəyim var icra başçısından. Anamı öz üzərimə yazdırmaq, yəni ki, qəyyum kimi. Ona razılıq vermədilər. Məhkəmədə mənim sənədlərim qayıtdı geri. Ananızı nə üçün qəyyum keçirmək istəyirsiniz? Ay xanım, o otaqdan ötəri. İki otaqlı ev almaqdan ötəri. Mənə bir otaqlı öy yazıb. 25 kvadratlıq mənə mənzil düşür. Mən də anamı qəyyum kimi götürmək istəyirəm ki, iki otaqlı mənzil verilsin. Ən azından şəhidimə, hörmət naminə, tək evladımdır. Hörmət naminə ona mən orada güşə yaradım. Heç olmasa bir otağında yataq duraq. İkinci bir istəyim də olub ki, maaş şəhərdən bir balaca bir yer versinlər. Mən orada özüm işləyim, orada nəyisə satışla məşğul olub, bizneslə ki, mən özüm öz aləmi, öz başımı dolandıra bilim. Məsələ ilə bağlı Gəncə Şəhər İcra Hakimiyyəti ilə də əlaqə saxladıq. İcra Hakimiyyətindən bildirildi ki, Vüsalə Məmmədovaya qanunvericilik çərçivəsində müvafiq köməklik göstəriləcək. Yəqin ki, sizlərdən də bir çoxunda sual yarandı. Niyə az təminatlı bu şəhid ailəsi mənzillə təmin olunmayıb? Biz də bu sualla Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etdik. Nazirlikdən bildirildi ki, onlara siyahı yerli icra hakimiyyətləri tərəfindən təqdim olunur. Bu zaman isə vətəndaşlarda qurumun şəxsləri subyektiv qərarlar əsasında mənzil növbəsinə götürməsinə dair şübhələr yaranır. Ekspertlər təklif edir ki, şəffaflığın təmin olunması üçün alt sistemlərin yaradılması zəruridir. Rayonlarda bəzən o yerli icra hakimiyyəti orqanlarında süründürməçilik olur, sənədləri alırlar vaxtında deyək, növbəyə daxil etmirlər və yaxud sənədləri vaxtında göndərmirlər, indi elektron sistemə yükləmirlər və s. Belə problemlər var və belə də narazılıqlar əmələ gəlir. Əslində mümkündür ki, o rayon şəhər icra hakimiyyətlərinə müvafiq sənədləri toplayıb gətirmədən elektron şəkildə müraciət etsinlər, əgər onlar uyğundursa, o rayon şəhər icra hakimiyyəti orqanları onları siyahıya daxil edib, ondan sonra Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin elektron sisteminə bu barədə məlumat göndərsinlər. Təəssüf ki, bu hələ təşkil olunmayıb, amma mümkün görünən bir məsələdir. Artıq bu istiqamətdə ilkin addım atılıb. Şəhid ailələri və veteranlarla bağlı zəfər alt sistemi yaradılır. Bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb. Yeni yaradılan alt sistem vasitəsilə şəhid ailələri və veteranlar haqqında məlumatların toplanması, sistemləşdirilməsi və reyestr aparılacaq. Qeyd edim ki, materialı hazırlayarkən dövlətin şəhid ailələrinə yüksək səviyyədə diqqət və qayğısının bir daha şahid oldum. Belə ki, araşdırmalar zamanı məlum oldu ki, Vüsalə Məmmədova dost mərkəzində işlə təmin olunub. Bundan əlavə o, hər ay 500 manat prezidentə qayda alır.